Fevralın 5-dən 6-sına keçən gecə yağışın tədricən kəsiləcəyi, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz mülayim cənub-qərb küləyi ilə əvəz olunacaq. Yağıntıların tədricən kəsiləcəyi 6-sı gündüz və 7-sində ölkə ərazisində paytaxt rejili bölgələrdə hava şəraitinin mülayim, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu bugünlərlə müqayisədə tədricən yüksələcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 7-10 dərəcə isti, dağlarda isə 5-10 dərəcə şaxta olacaq.